belə xətt çəkilir düz xətt. Bu 180 dərəcə, aşağısı 180 dərəcə, tam bucaq 360 dərəcə. Ona deyim məni güldürməsin. Gördük, gəlir əli dalında Mücəfər bağırıb, başımızı belə tumarladı, keçdi. Tamamı tanıyır, amma. Texniki fənlər biraz çətin olacaq. 180-dir o. Amma çox tanış gəlir mənə. Sanki elə parta arxasında, sinüstəyəm, müəllim qarşısındayam. Kimya müəllimin məni üzürlü saysın, bunu unutmuşam. Məni çaşdırdınız. Mən şad oldum ki, bir təkrar məni bir o həyata qaytardınız. Adınız, soyadınız? Həsənov Zahir Müzadiloğlu. Vəfa Şairova. Anar Məmmədov. Nuriyeva Nuriyə. Peşəniz? Agronom, elmlər doktoru professor. Jurnalist. El şənliklərində aparıcı. Özüm müəlliməyəm, amma hazırda sahibkarlıqla da məşğulam. Məktəbi nə vaxt bitiribsiniz? Neçənci ildə? Məktəbi 1956-cı ildə. 2001-ci ildə. 2008-də. Məktəbi 2001-ci ildə. Necə oxuyursunuz? Mən deyiləni görüb soxumamışam. Əlaç olmuşam. Normal. Orta. Ən yaxşı oxuduğunuz fən? Ən çox oxuduğum fən doğrudan da sevdiyim fən tarix olub, biologiya olub. Amma biologiya üstünlüyü eləyib, biologiyaya keçmişəm. Azərbaycan dili və ədəbiyyat. Ən sevdiyim fən olub tarix, ədəbiyyat. Demək olar ki, bütün fənlər də eyni idi. Yəni, sevmədiyim fənlər var idi sadəcə. Hansılar idi? Tarix idi. Çünki çoxlu söz yığınları mənlik deyil. Tarix idi. Tarixdən sualınız olacağım. Məktəb xatirələrindən, yadınızdan nə qalıb? 1900, səhv eləmirəmsə, 53-cü ilin əvvəlləri idi. Yox, 52-ci ilin. Estağfurullah. Bizi Fənərlər evindən Bakıya olimpiyada apardılar. Telestudiyada Bakıda uzun müddət işləyib. Arif Qaziyevlə ikimiz salist idik. Qabaqda fırlanıb diz çökürdük, diz vururduq. Mənim yazımdadır ki, o vaxt birinci katib Mircəfər Bağırov da gəlmişdi konsertə. Fırlandıq, çıxdıq, gördüm ki, pərdəni tez bağladılar, nəsə gəlir. Mənim dizim yaralanmışdı diz vuranda, dizlik taxmamışdıq. Diz vuranda dizim yaralanmışdı, buradan qan qırmızı olub. Onu oradan görüb, Mircəfər Bağırov demiş ki, uşağın dizi qanıyıb onu. Zəlliyin, bağladılar bizi. Apardılar, şimdi olub, elə bir şey yoxdur. Siz də hiss eləmirdiniz. Yəni, hiss eləmir də orada uşaqlardan. Sonra çıxanda, biz çıxdıq koridorla çıxanda, gördük, gəlir əli dalında Mircəfər bağırıb, başımızı belə tumarladı, keçdi. Yadda qalan şeydir də, rəhbərin, indi o vaxtın nə idi, nə döydü, onu deyə bilmərəm. Amma rəhbərin uşağı olan diqqətinin böyüklüyünü qeyd eləmək istəyirəm. Maraqlı məqamlar deyim ki, adətən biraz dəcəl uşaqların başına gəlir. Mən çox məsuliyyətli, sakit şagird olduğuma görə elə xüsusi bir epizodlar danışa bilməyəcəm. Şagird olmuşuq da, dərsə girməmişik, məktəbin bölümündə gizlənməyimiz, dərsə girməməyimiz, ya top oynarkən aynanı qırmamız, nə bilim, belə xatirələrimiz olub. Məktəb xatirələrindən demək olar ki, əsasən müəllimlər qalıb, şagirdlər. Sinif yoldaşlarım, məktəbdən çox daha çox tələbəlik yadımda qalıb da. Məktəbdə daha çox, ən çox hazırlığı daha çox sevirdim. Hazırlığa getdim 10-11-ci siniflərdə. Sakit olmuşam məktəbdə demək olar ki. Amma indi daha çox ondan hiperaktivəm. Görək yadınızda nə qalıb? Cümlənin ikinci dərəcəli üzvü olub, hərəkətin icrasını və ya əlamətin meydana çıxmasını müxtəlif cəhətdən izah eləyən cümlə üzvü hansıdır? Tamamlıq. Bu sualdır, yoxsa cavabdır? Sualdır. hansıdır? Xəbər? Bu qromatikadan, köhnədən biraz çətinlik olacaq. Ya xəbər deyəm, iftada. Feil də deyil, söhbətsiz ki. Əlbəttə. Mən Azərbaycan dilində demək olar ki, zəif olmuşam. Mən də zərfliyə olmalıdır. Yəqin ki, zərfliyə olar. Hərəkətlə bağlı olan zərflik də var idi, səhv eləməmsə. Tamam, yox, zərflikdir, tamam. Zərf olmasın. Olsun, olmasın. Olsun deyək. Zərflik. Cavab düzdür. Tamamilə doğrudur. Sağ ol. Məni candan usandırdı. Qəzəlin müəllifi. Cəfadan yar usanmaz mı? Heç ədəbiyyatın aram yox idi. Şairimiz... Zam Gəncəvi
Kimdir acaba? Nəsim olmalı, hə? Səmət Urğun tanıyıram. Cəfadan yar usanmaz mı? Məhəmməd Füzuli. Nizami Gəncəvi. Füzuli. Füzuli, Füzuli. Məhəmməd Füzuli. Məhəmməd Füzuli. Davamını da gətirdiniz. Məşhur bir qəzəldir. Əslində, Nəsimi deyil, Füzulidir. Təəccübləndirmişdiniz. Məni candan usandırdı. Könüldə yar usanmaz mı? Usanmaz mı da. Qəzəlinin müəllifi Məhəmməd Füzuli tamamilə doğrudur. Həndəsə. Texniki fənlər biraz çətin olacaq. Tam bucaq neçə dərəcədir? Tam bucaq? Tam bucaq? Tam bucaq 90 dərəcədir. Çox olmalıdır mən. 180-dir o. 180 dərəcə. Valla, biraz mən yəni o sahədən uzaq qaldığım üçün bəlkə sizdə istəyir. Tam bucaq 360 dərəcədir. 360 dərəcə. Tam bucağı necə təsəvvür edirsiniz? Tam bucaq dairənin hamısı. 360 də bunun. 320 də məncə belə olmalıdır, yoxsa səhv edirəm, bilmirəm. Belə xətt çəkilir, düz xətt. Bu 180 dərəcə, aşağısı 180 dərəcə, tam bucaq 360 dərəcə. Tam bucaq 180 dərəcədir desəydiniz, yanılardınız. Bəli, o açıq bucaqdır çünki. Bəli, 360 dərəcə. Tamam, elə doğrudur. 1501-ci ildə Azərbaycan tarixi üçün ən əhəmiyyətli hadisə hansı idi? Özümü imtihanda hiss elədim. Əslində, bu tarix fəni mənim ixtisasıma yaxın bir fəndir. Mən bu suala cavab verməliyəm. Doğru cavab verməliyəm. Dövlətin adını xatırlaya bilmərəm. Tarix ən zəif olduğu və heç sevmədim fəndir. Ad, Heç bir fikrim yoxdur. Şahımız ən özəli qift elədiyim çox böyük bir sərkərdə. Aqoyanı qara qoyanı deyil. Səfəvilər dövləti məncə, səhv eləmirəmsə. Məşəddədilər deyirəm. Səfəvilərlə bağlı hadisədir. Səfəvilər dövləti. Bəli. Səfəvilər dövlətinin, bəli. Səfəvilər dövləti. Səfəvilərdir. Bəli. Səfəvilər. Banisi kim idi? Banisi... Dilim ucunda da mə deyə bilmirəm. Şah İsmail, Xətai. Səfəvilərin yarandığı. Bəli. 1501-ci il Azərbaycan tarixi üçün ən əhəmiyyətli hadisə təbii ki, Səfəvilər dövlətinin yaranması idi. Şimali Cənublu birləşdik. Bəli. Şah İsmailin rəhbərliyi altında. Heyvanlar aləmindən bəhs eləyən elm. Biologiya. Biologiya. Coğrafiya. Astronomiya biləm, göy cisimlərini öyrənir. Allah, nə bilim, yalancı olaram. Zoologiya də bu. Zoologiya. Zoologiya. Əminsiz? Əminəm. Zoologiya. Heyvanlar aləmindən bəhs eləyən elm. Zoologiya. Botanika yox, təbii ki, zoologiya. O botanika bitkilərdir. Bəli. Olur, yəni yaddan çıxır da olur, yəni illər. Tibet harada yerləşir? Tibet? Amma çox tanış gəlir mənə. Tibet çox tanış gəlir. Amma yadıma sala bilmirəm. Xarici bir dövlətdir. Hindistan, Pakistan, Dubai, Fransa. Tibet, ya, dilim ucuna gəlir, amma yadıma sala bilmirəm. Tibet eşitmişəm, bilirəm. Asiyada. Hansı ölkədə? Çin, səhv eləmirəmsə. Tibet, Çində. Çin, Yaponiya. Çin. Həminsiz? Koreya. Hamısını getdim, çıxdım. Kitay və Çin. Tibet, Orta Asiya ilə Çin arasında sərhəddə Tibetdir də. Çindədir. Tibet, Çindədir. Tibet, Çindədir. O üç nəyi bildirir? Onu deyim, məni güldürməsin. Dərəcə olmalıdır bəncə. Karbon. O, oksigendir. Oksigen olmalıdır bəncə. Bir anlıq deyəcəkdim, amma unutdum riski. Kimya müəllimim məni üzürlü saysın, bunu unutmuşam. Oksigen. Valentliyi bildirmir ki.
Mən çaşdırdınız. Ba, məsələn, suda H2O idi, yəni 2 hidrogen, 1 oksigen. O 3, 3 oksigen. Mürəkkəb oksigendir, ozon. Hidrogen olmamalıdır. Ozon olar, məncə. Ozon. Ozon idi. Ozon, tamamilə düzdür. Aristotel kim olub? Tanımanı tanıyır, amma bu nə yaradı, nəyəsə yaradıcısı kimi də mən xatırladığım qədər. Dəqiqləşdirək bu fikrimizi. Filosof. Aristotel qədim Yunan filosofu. Filosofdur, Yunan filosofudur. Filosof, filosof, Yunan filosofu. Bütün elmlərin açarını bəlində saxlayıb və ötürən bir düha sahib olub. Makedonistiyanda müəllim olub bildiyim qədər. Bəli. Aristotel, bəli, filosof olub. NATO abrivaturasını açıqlayın. NATO-nun baş hərflərini açıqlayın. Bilirsinizmi onun açıqlamasını? Xeyr. NATO hərbi birləşmədir. Hər o ümumi Amerikanın rəhbərliyi ilə yaradılmış hərbi gücdür. National bilirəm. National bilirəm. Sonra A o gerisini bilmirəm. Bu bir vaxtlar o sosializmə, sovetlərə qarşı yaradılmış bir qüvvə idi. Ümumən hazırda bir çox dövlətlər, keçmiş sovetlər birliyində olan dövlətlərin Pribaltik ölkələrində bir çoxu həmin NATO-ya artıq üzvüdür. Almaniyanı da qatdılar, sosialist olanlar da, əksər sosialist dövlətləri də NATO-ya üzv oldu. Bu, ümumi güc strukturudur. Şimali Atlantika Hərbi Əməkdaşlıq Təşkilatı. Şimali Atlantika İttifaqı. Bəli, Şimali Atlantika Müqaviləsi Təşkilatı, daha dəqiq desək, cavab düzdür. Şimali Atlantik Təşkilat Orqanizə? Şimali Atlantika Müqaviləsi Təşkilatı. Demək, Şimali Atlantika Müqaviləsi Təşkilatı. Hmm. Bəli, NATO-nun abrivaturası. Təxmini ilk dəfədə tanış oldum, həqiqətən bilmirdim. Təxmini dediniz, amma daha çox doğru cavaba yaxın olduğu üçün cavabınız doğru kimi qəbul olunur. Daha dəqiq desə, Şimali Atlantika Müqaviləsi Təşkilatı böyük bir hərbi təşkilatdır. Romeo və Julietta əsərini kim yazıb? İzləməyini izləmişik hər birimiz elə tə, yəni uşaqlıqdan bəri, amma Shakespeare. Əminsiz? Bəli. Shakespeare. Məncə Shakespeare olmalı, hə? Romeo və Julietta-nın o sənayisi o Shakespeare-in səfirlərinəmsə təəssüf. Deyil. Bəs kimdir? Deyə bilməyəcəm, təəssüf. William Shakespeare. Cavab düzdür. Giuseppe Verdi yazmayıb, William Shakespeare yazıb. Mən o olan, hətta eyvanında da olmuşam, İtaliyada olanda o eyvanı göstəriflə və Romeo Jol, şəkilim də var orada. İtaliya, o Romeo'nun, o deyirlər, orada ümumi musiqi də verirlər turistlər üçün. Və artistlər bəzən gündə bir dəfə müəyyən saatlarda, mən ona çata bilmədim, amma eyvanlı balkonu gördük, yanında durduq, ailə ilə barabar getmişdik. Maraqlıdır bu suallardan sonra özünüzü necə hiss edirsiniz, məktəb illərinə qayıtdınızmı və s. Buyur. Bəli, məktəb illərinə qayıtdım. Məktəbdə necə ki, hansı fəndə zəif idim, yenə də həmin ki qayda ilə gedirəm. Uşaq vaxtı necə olursa, insan böyüyəndə də elə olur. Çox sağ olun, təşəkkür edirəm dəvət etdiyiniz üçün. Həqiqətən bir anlıq özümü məktəb illərindəki 18-17 yaşında hiss etdim. Çox maraqlı oldu, şübhəsiz ki, mənim bu yaşda biraz müəyyən qədər qüsurlar var yaddaşda. Amma onunla belə məşhad oldum ki, bir təkrar məni bir o həyata qaytardınız. Onlar biraz məndə o duyğulandırdı məni. Sanki elə parta arxasında sinifdəyəm, müəllim qarşısındayam, illərimə qayıtdım. Ola bilər ki, yəni illərdir işlətmədiyimiz bir fənlərdən bizim sahə ilə o sahə uzağıq. Nə isə düz cavab da oldu, səhv cavab da ola bilər. Amma xoş oldu. Çox maraqlı oldu, həqiqətən çox maraqlı. Əslində, suallar sadədir, amma
unutduğumuza görə qəliz gəlir. Məsələn, çox düşünürsən, fikirləşirsən, necədir bunun cavabı? Maraqlı müsahibəyə görə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Sağ olun.